Hürmetli vətəndaşlarım, bugün ki leksiyamızı başlayırız. Leksiyada sədaqəti rozi Vaşinqtondan sözləyimiz. Bugün ki sözləyirdiq leksiyalarımızın mavzuları mındaq. Sat sistemisi Koreyaya yetib gəldi. Cüngo bir nəmə deyiş gərək. Mavzulu xəbər 3-cü ayının 7-ci günü Vənvitor beti dilan qılındı. Xəbər mındaq başlandı. Sat sistemisi rastla Koreyaga yetib gəldi. Mətbuatla biraz qılğandım mı tez yetib gəldi. Mətbuatla birazdım mı tez yetib gəldi. Şu yer vaxt 3-cü ayının 7-ci gün düşdüm buranın Koreya Dövlət Müdafiə Ministeri xəbər tarqıtıb. Sat sistemisinin bir qısım əsləhələri 3-cü ayının 6-cı günü hərbi toşuş vasitələri arxılıq Koreyada turuşdaq Amerika armiyasının hərbi bazısı Wushan Hava Armiya bazısı yetib gəldi. Koreya Dövlət Müdafiə Ministerliyi bundaq görsətdi. Nəyitə tez arada. Münasib tərtiblə arqılıq sat sistemisini Shingju hərbi bazısına orullaşdırmış. Bir əbdi buran, sat sistemisini orullaşdırdığın cay əmdələ belgilənigən. Bu iş Cungo'nun qəzəbini gəldirgən. Cungo ala qədər tərəflə agahlandırış xarakterlik tədbiri qollanğan idi. Lord Mart Groy, yəni Yotian Groy deydi Cungo'duk sadi şirkət Groy, Koreyanın Groy, yer tigişki qoşulğan. Tigişki qoşulğan. Cungo Taşqı İşlər Ministerliyi arqadılı bayanat ilan qılıb, Koreya aqibətki üzü məsul dəb görsətkən. Bu vəqəqi bir vasıta qatnaşıqçı Yutian, yəni Lord Mart şirkəti, yuqurdun tüvəngiçə, Koreyanın şirkəti, yuqurdun tüvəngiçə, Cungo'nun çək dişiqi uçuravad. Cungo sat sistemisi cavab qaytırıb, barlıq aqibətini Amerika üstəgi eliş gərək dəb görsətdi. Mavzulu xəbər 3-cü ayının 7-ci günü Dovi Torbeti deyilən qılın xəbər mındaq başlar. Amerika və Koreya sat sistemisini uğurlaşdırış üçün qoyub bir iş. Qorulma üskünlərini Koreyaga yetkəb kəlgən bir iş. Doğrusu da, Cungo Taşqı İşlər Ministerliyi 7-ci ayının 7-ci günü bayanat ilan qılıb mındaq görsətdi. Yəqinqə hərkətləgə diqqət qılıvatımız. Cungo tərəbdən sat məsələsi doğrusudur ki, meydani intayin elə. Qayt təkrarlamayımız. Bayanatçı təkidləb ondaq görsən. Biz Amerika ilə Koreyanın sat sistemisini uğurlaşdırışıqı qət'i qarışdırımız. Həm zörüri tədbir qolunub, özümüzdən bir xətərliyini qoqdayımız. Bunun kilib çıqqan aqibətkə Amerika, Koreya, hüddigər bolsa boludu. Bayanatçı mındaq görsətdi. Alaqadar tərəflərinin sat sistemisini uğurlaşdırışın tox tutuşqa, yəni bir qətə məydəkçilik qılımız. Xatalaşqan yolda mənəb uzab gətmənlə. Xəbərləq asaslanqanı sat sistemisi, Üskünləri bir ay işçidə Koreyaga yetkəb bolanı dikən. Küzətkücülər sat sistemisi ən tez digəndə 4-cü ayda işqa düşüdü, dəb bəraz qılışdı. Sat sistemisi ən tez bolğandı 4-cü ayda işqa düşüdü, dəb bəraz qılışdı. Koreya hökumət təkidləb mündaq görsətdi. Bələn sat sistemisinin Koreyaga uğurlaşdırılışı doğrusu da avval Cungo tərəbkə uftırıb qoyulmadı. Koreya Dövlət Müdafiə Ministerliyi mündaq görsətdi. Sat sistemisi pəqət Çavşənin raketa təhdidi gə təqabıl durulur. Koreya və Amerika sat sistemisini Koreyaga uğurlaşdırışını tez arada tamamlaydı. Bir neçə nəfər Koreya əməldarları 7-ci günü sat sistemisini uğurlaşdırışqa münasibətlik təkidləb mündaq görsətdi. Sat sistemisi özümüzdə qoqdaşdan tədbirdir.
7. gündən başlayıb saat sistemisi uğurlaşdırışqa başladı. Bu xəbər Cüngoda ən qatdı diqqət qaladığan bir xəbərə aylandı. Demək, hörmətli vətəndaşım, raketadın müdafiə qurul sistemisi, yəni Amerika Birləşmiş Ştatlarının SAT sistemisi, onun üskünələri, qurulmaları bugün Koreyaya yetkəb gəlindi. Bir ay, iki ay içində orunlaşdırıb bolanıdı. Şundaqlı 4-cü aydan başlayıb rəsmi vəzifə ötəşki ötüdü, deyən xəbərdə sizə anlatdım.